salam edirəm. Sumqayı tarix müzeyindəyik hal-hazırda biz tədbirə gəlmişik və bu arada mən sizlərlə dəyərli bir müəlliməmizi yurt təhsiləti ilə daima qəlbə alışıb yanan Aynur Sərxan qızını tanışdırmaq istəyirəm. Bugün biz istədik ki, hər zaman vətənpərvər olan, şagirdlərdə vətənpərvərlik ruhda tərbiyə edən Aynur xanımı sizlərlə tanış edək və bizim dəyərli ailəmiz adından Odlar Yurdu Azərbaycan kitabını Borçalı Nəşriyyatında çapdan çıxmış, işıq özü görmüş Odlar Yurdu Azərbaycan adlı toplunu Aynur xanıma təqdim edək və bu arada vətən keşiyində məğrur dayanan, xidməti vəzifəsini layiqincə yerinə getirən, verdiyi vətənə olan sevgisini şərəflə yerinə getirən, oğulların, qəhrəman iqiş əhətlərimizin xatirəsini həmişə əbədi tutan, şagirdlərinə vətənpərvər ruhda tərbiyə edən, onlara bilik, ilm öyrədən, yurt təhsilətli olan Əliyevə Aynur Sərxan qızı Uğur Yolu TV.az saytının adından təşəkkür edirik. Mən təşəkkür edirəm.